Naxçıvanda fəaliyyət göstərən Arkos Holdingdə kütləvi iqtisarlar başlayıb. İqtisarlar əsasən holdingə daxil olan Belisa mebel fabrikində həyata keçirilir. Bu fabrikdə son həftədə 40 nəfərin işdən çıxarıldığı bildirilir. İqtisara səbəb fabrikdə yeni sifarişlərin verilməməsidir. Fabrikdən bildirilib ki, sifariş ala bilmədiklərindən işçilərə maaş ödənmək gücündə değillər. Bu barədə gündəlik Naxçıvana işdən çıxarılan əməkdaşlar məlumat verib. Şikayətçilər deyir ki, işdən çıxarılma məişə fabrikalara ödəməyən 2 aylıq maaşlı verməkdən imtina edir. Digər məlumata görəsə işdən çıxarılanlara əmək kitabçası da qaytarılmır. Xatırlada ki, holdingə məxsus digər müəssisələrdə də ixtislaların başlandığı iddia olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfindən mövqeyini şərhlandırmağa hazırdır.